Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İki Sahil TV-nin efirində siyasi baxış verilişini izləyirsiniz. Bugün 20 yanvar faciəsinin 32-ci il dönümünü qeyd edirik. 20-ci əsrdə bəşər tarixinə ən qəddar və ən qanlı tarix və gün kimi həkk olmuş 20 yanvar faciəsi Azərbaycan xalqının müstəqillik və azadlıq uğrunda mübarizəsinin məhəng daşlarından hesab olunur. Elə bu mövzuda bugün qonağımızla müzakirələrimizi aparacağıq. Studiyamızın qonağı millət vəkili Cavid Osmanovdur. Cavid müəllim, xoş gəlmisiniz. Təşəkkür edirəm təklifimizi qəbul edib studiyamıza gəldiyiniz üçün. Cavid müəllim, belə bir sualla başlamaq istəyirəm. Artıq Azərbaycan xalqı 20 yanvar faciəsinin 32-ci il dönümünün anım ərəfəsindədir. Ümumiyyətlə, belə deyək də, 20 yanvar faciəsi bizim müstəqilliyimizi əldə eləməyimizdə tarixi dönüş oldu. Bəs bu hadisənin yaşanmasını şərtləndirən əsas amillər nələr idi? Həmin dövrün qısaca bir ictimai-siyasi vəziyyətini toxunmaq istəyirdim. Əlbəttə, təşəkkür edirəm sualınıza görə və dəvətinizə görə. Əlbəttə, ümumilikdə 20 yanvar qanlı faciə aparan bir yol var idi. Bu, siyasi bir sifariş idi, siyasi məqsədlər naminə atılmış bir addım idi. O zamanlar artıq Ermənistan tərəfindən həmi Azərbaycana ərazi iddiaları var idi. O zamanki Azərbaycana, Azərbaycan SSR-ə rəhbəri eləyən şəxslər buna göz yumurdular, sakitcə yanaşırdılar və xalq əlbəttə ki, həmi öz torpaqlarını kiməsə vermək niyyətində deyil idi. Və eyni zamanda da artıq SSR-nin özünündə də böyük bir parçalanmaya istiqamət yönəlmişdi. Və sadəcə o zamanki Sovetlər Birliyinin rəhbəri, Komünist Partiyasının Mərkəzi Komitəsinin rəhbəri Mixail Qorbaçov Azərbaycanın məhz onun əmri ilə Azərbaycanı cəzalandırmaq istəyirdi ki, xalq məhz öz ərazilərini, söhbət Dağlıq Qarabağ ərazilərindən gedir. O zaman da belə bir termin işlənilirdi. Məhz həmin əraziləri Ermənistan tərəfinə vermək niyyətində deyil idi və buna qarşı çıxırdılar və buna qarşı artıq təşkilatlanmağa başlamışdılar. Və bu baxımdan da həmi Azərbaycanı cəzalandırmaq, xalqımızı cəzalandırmaq və bu xalqın artıq içindəki o üsyanı yatızdırmaq naminə belə bir əmr verildi. Əlbəttə ki, o zaman o əmir verilərkən, təbii ki, onlar düşünürdülər ki, bununla belə bir addımlar atmaqla məhz xalqı sakitləşdirə biləcəklər, xalqın gözünü qorxuda biləcəklər və onlar o çirkin niyyətlərinə çatacaqlar. Amma zaman göstərdi ki, onlar yanlış bir düşüncə ilə bu addımı atıblar. Çünki 20 yanvar, qanlı yanvar faciəsi məhz elə xalqımızın bəlkə də o zaman o müstəqilliyə atdığı böyük bir addım idi. Azərbaycan xalqının milli kimliyinin özünə tanıdılmasında böyük bir addım idi ki, o zaman xalq ruhdan düşmədi, tam əksinə təşkilatlanmağa bacardı. Və beləliklə, o zamanki SSR rəhbərliyinin, konkret olaraq Mixail Qorbaçovun tapşırığı əsasında Azərbaycana çoxlu sayda ordu yeridildi. Təxminən 66 min nəfərdən ibarət bir ordu yeridildi və bura həmi Müdafiə Nazirliyinin, Daxili İşlər Nazirliyinin, Dövlət Təhlükəsizlik Komitəsinin məhz nümayəndələri iştirak edirdilər və eyni zamanda bunların tərkibinə Rusiyanın ayrı-ayrı şəhərlərindən, Stavropoldan, Rostovdan, Krasnodardan erməni əsilli hərbi zabitləri, hansılar ki artıq müdafiə qoşunlarında iştirak eləmirdilər, onları yenidən çağırış eləyib həmən tərkibə saldılar. Erməni əsirli kursantları həmən tərkibə saldılar. Əlbəttə, bunun kökündə o dayanırdı ki, həmən faciəni təkcə sadəcə insanları qətlə yetirməkdən deyil, eyni zamanda xüsusi bir qəddarlıqla yerinə yetirilsin. Çünki o xüsusi qəddarlıqla yerinə yetirilmək üçün də həmən erməni əsilli, yəni erməniləri həmən tərkibə saldılar. Bu tərkiblər amma hər üç, belə deyək,
hərbi birləşmələrin xüsusi təyinatlarından ibarət idi. Bu özü özlüyündə onu göstərirdi ki, məhz burada konkret vəzifə müəyyənləşdirmişdir ki, xalqın arasında çox böyük tələfatlar olsun və bu tələfatlar da bir daha deyirəm ki, xüsusi qəddarlıqla yerinə yetirilsin. Cahit Mən, bu 20 yanvar hadisələri 1990-cı ildə baş verdi və bu həm də Sovet İmperiyasının artıq süqutunu ən çox yaxınlaşdıran hadisələrdən idi. Çünki artıq xalqın da səbri daşmışdı, azadlıq istəyi əvvəlkindən daha da artıq idi. Çünki 20-ci əsrin ən dəhşətli, ən qanlı tarixini yaşamışdı Azərbaycan xalqı. Necə düşünürsünüz? 20 yanvar hadisələri Sovet İmperiyasının süqutunu həqiqətən mi tezləşdirdi? Yəni, bunu necə şərh edərdiniz? Bir mənalı olaraq mən sizdən tam razıyam. Çünki 20 yanvar faciəsi, hansı ki Azərbaycanda törədilmişdi, ümumilikdə SSR-nin süqutunu əsaslandıran və şərtləndirən o qanlı faciələrdən biri idi. Baxın, həmən zaman təkcə o faciəni Bakıda törətmədilər. İlkin olaraq bu hadisələrin özü onu göstərdi ki, məhz o vaxtki Sovet hakimiyyətinin rəhbərliyi Azərbaycan da o Sovet SSR-nin bir tərkib hissəsi idi və bir ölkənin daxilində öz vətəndaşlarına qarşı bu qədər qəddarlıqla amansızcasına bir faciə törətmək. Bu xüsusi hazırlanmış bir ssenari idi və onu göstərir ki, hələ o zaman fövqəladə hal elan olunmamışdan əvvəl artıq hərbi qoşunlar Bakıya müdaxilə etmişdilər. İlkin olaraq 82 nəfərin qətlə yetirilməsi həyata keçirildi. Sonrakı gün artıq xalqa elan olunandan sonraki ölkədə fövqəladə hal elan olunubdu və bundan sonra da həmən hərbi birləşmələr xalqımıza qarşı o qanlı cinayəti törətməyə davam edirdilər. Sonrakı mərhələdə 21 nəfər qətlə yetirildi Bakı şəhərində və bu təkcə bununla məhdudlaşmadı. Bildiyimiz kimi Neftçalada, Lənkəranda da bizim sivil vətəndaşlar, hətta bunlar yanvar ayın 25-də və 26-sında qətlə yetirildilər. Və bütün bunlar hamısı əlbəttə ki, xalqın milli kimliyini oyatdı və xalq sanki böyük bir yuxudan ayılmış oldu və Azərbaycan xalqı, dünya azərbaycanlıları bununla bir təşkilatlanmağa başladılar və dünyanın hər bir yerində harada ki azərbaycanlılar yaşayırlar, məhz azərbaycanlılar, bizim soydaşlarımız məhz o qanlı 20 yanvar faciəsini dünyaya tanıtmaq istiqamətində təşkilatlandılar və kim nə ilə bacarırdısa, o formada məhz dünya ictimaiyyətini məlumatlandırmağa çalışırdılar. Amma çox təəssüf ki, həmən dövrdə ölkəyə rəhbəri edən şəxslər tamamilə bu məsələyə heç bir aydınlıq gətirmədilər və hətta tam əksinə suskunluqla yadda qaldılar. Bu bir daha onu göstərirdi ki, bu xüsusi hazırlanmış bir ssenari idi və o zamanki Azərbaycan SSR-yə rəhbərlik edən şəxslər də xüsusən o zaman Vəzirov idi, ölkəyə rəhbər eləyən məhz Qarbaçovun bir alətinə çevrilmişdi və Azərbaycan xalqına qarşı törədilmiş bu qəddarcasına törədilmiş bu qanlı faciə ilə bağlı suskunluq etdi və heç bir belə deyək, bəyanat vermədilər, heç bir bununla bağlı aydınlıq gətirmədilər. Hətta çox təəssüf ki, həmən zaman bu məsələ ilə bağlı cinayət işi açılsa da elə həmin ilin iyul ayında artıq bu məsələyə heç bir hüquqi qiymət verilmədən xitam verildi və o hərbiçilərin əməllərində heç bir cinayət tərkibli əməl tapılmamasını onlar belə deyək, qeyri-qanuni təsdiq etdilər. Cahit Mən, bayaq ki, qeyd elədiniz ki, o zamanki Azərbaycan hakimiyyəti sustu və bunu hansı ki dünyaya çatdırmaq lazım idi, öz haqlarımızı, hüquqlarımızı qorumaq, amma hər kəs sustu, ancaq hadisənin ertəsi günü elə Ulu Öndər Heydər Əliyev imperiyanın elə özünə qarşı Moskvada qorxmadan, çəkinmədən və
belə deyək, canını təhlükəyə ataraq böyük bir bəyanat səsləndirdi. Yəni bunu, bu hadisələri insan hüquqlarına və demokratiyaya qarşı olan cinayət kimi qiymətləndirdi və bu həqiqətən çox böyük bir cəsarət idi. Ulu Öndərin bu bəyanatını necə şərh edərdiniz? Əlbəttə, birincisi onu xüsusi qeyd etmək lazımdır ki, ümumilikdə 20 yanvar faciəsinlə bağlı hər hansı bir bəyanatla çıxış etmək çox böyük cəsarət tələb edirdi. Və nəzərə alsaq ki, bu cinayət, bu qanlı cinayət Azərbaycan xalqına törədilibdi, ona qarşı törədilibdi və bir Azərbaycanlının belə bir bəyanatla çıxış etməsi və özü də Moskvada çıxış etməsi bu çox təhlükəli bir hal idi. Və onu da nəzərə alaq ki, məsələn, Mixail Qarbaçovun onun apardığı o siyasət nəticəsində Heydər Əliyev o zaman vəzifədən kənarlaşdırılmışdı. Çünki Heydər Əliyev hakimiyyətdə olduğu müddətdə Sovetlər Birliyində Ermənistan Azərbaycana qarşı hər hansı bir torpaq iddiasından çıxış edə bilmirdilər. Onun hər zaman qarşısını ulu öndərimiz qətiyyətlə almışdı. Bunun biz bir neçə misallardan əlbəttə ki, deyə bilərik, sübuta yetilə bilərik. Məhz Qarbaçov, məhz o qurduğu ssenarinin tərkib hissəsi kimi ilk növbədə Heydər Əliyevi vəzifədən kənarlaşdırmışdı. Və faciənin ertəsi günü, özü də Moskvada, mən deyərdim, Heydər Əliyev o zaman təkcə öz həyatını təhlükəyə qoymamışdı. Heydər Əliyev o zaman bütün ailə üzvlərinin həyatını təhlükəyə qoymuşdu. Bu bir mənalıdır, çünki o zaman ulu öndərimiz Moskvada yaşayırdı və ailə üzvləri də Moskvada yaşayırdı və bütün bunlara baxmayaraq o Azərbaycana olan o böyük sevgisi, xalqın milli mənliyini qorumaq, xalqın namusunu qorumaq, bütün bu amilləri özündə birləşdirən o dahi şəxsiyyət o zaman Moskvada Azərbaycan nümayəndəliyinə gələrək və ora bir çox kütləvi informasiya vasitələrini dəvət edərək təhlükəli olsa da məhz o çox kəskin o vaxtki Sovetlər Birliyinin rəhbərliyini qınadı, bəyanatla çıxış elədi və bu bəyanat da bütün dünyaya artıq o Sovetlər Birliyinin rəhbərliyinin Azərbaycana qarşı törətdiyi o qanlı faciədə birbaşa əlləri bulaşdığını, Azərbaycan xalqının qanına əlini bulaşdığını bütün dünyaya çatdırmış oldu. Əlbəttə, biz ondan sonraki mərhələni də biz nəzərə salsaq görərik ki, elə o zaman o xalq hərəkatında olan belə deyək, xalq cəhbəsinin bəzi üzvləri də baxmayaraq ki, o zaman səs-küy salırdılar ki, məhz buna hüquqi qiymət verilməliydi. Amma çox təəssüf ki, onların əllərində olan o 92-93-cü illərdəki hakimiyyətdə olduqları məqamda 20 yanvar faciəsi heç onların yadına da düşmədi. Onlar heç xatırlamadılar da və bu da onu göstərir ki, məhz onlar da elə o faciənin belə deyək, törədilən zaman o faciədən öz siyasi məqsədləri naminə çalışırdılar, o siyasi hakimiyyətə gəlmək naminə çalışırdılar. Ulu Öndər təhcə yanvar ayının 21-də 1990-cı ildə bəyanatla çıxış etməsi ilə kifayətlənmədi. Eyni zamanda elə həmin ilin noyabr ayının 21-də artıq onun təşəbbüsü ilə Naxçıvan Ali Məclisində artıq 20 yanvar faciəsinə hüquqi qiymət verildi. O zaman Azərbaycana rəhbərlik edən şəxslər bunu yadlarına düşürdü və yaxud kimsə bu məsələ ilə heç maraqlanmırdı da. Sonrakı mərhələ isə 1994-cü ildə ilk dəfə artıq ölkə səviyyəsində məhz bir qanun layihəsi Milli Məclisdə qəbul olundu və 20 yanvar faciəsinə bir hüquqi qiymət verilməsinin artıq yeni bir mərhələsi başlanıldı. Cahit müəllim, son olaraq bunu soruşmaq istəyirdim. 20 yanvar şəhidlərinin də biz yəni şəhidlər xiyabanına nəzər yetirsək, görürük ki, böyük əksəriyyəti gənclərdən ibarətdir. Yəni onlar Azərbaycan xalqının gəncliyi o qədər azadlıq, müstəqillik arzusunda, eşqində olublar ki, onlar Əliyalın böyük bir ordunun qarşısına çıxmağı gözə aldılar və hazırda da onlara çox böyük dəyər verilir. Belə biz yenə böyük bir insan selini görəcəyik anım günündə məhz. Bunu öyrənmək istəyirdim. Biz 2-ci Qarabağ müharibəsində də yenə biz
Azərbaycan gəncliyinin, Azərbaycan əskərinin böyük şücaətinlə biz Qarabağa qayıtdıq, torpaqlarımızı işğaldan azad etdik. Xalqımızın ürəyindəki, gənclərin şuurundakı bu vətənpərvərlik hissi sizcə də uzun illər əsarət altında mı qalmaqdan qalır? Yəni, milli kimliyimizi nə qədər boğmağa çalışsalar da, bunu qorumaq səbəbini, bunlara necə qiymətləndirirsiniz? Ümumiyyətlə, bugün gənclərdəki və ümumi olaraq Azərbaycan xalqındakı vətənpərvərlik duyğularını? Bəli, mən birinci sonra qeyd etmək istəyərdim ki, məhz Azərbaycan müstəqilliyini artıq bərpa etdikdən sonra 1991-ci ildə məhz 20 Yanvar şəhidlərinin adının əbədiləşdirilməsi məhz Ulu Öndərimiz Heydər Əliyevin adı ilə bağlıdır. Məhz ilk addım o addı. Onların sosial müdafiəsinin gücləndirilməsi, Bakı şəhərində artıq bir neçə yerdə bildiyimiz kimi memorial komplekslərin tikintisi, hər bir şəhər və rayonlarımızda 20 Yanvar şəhidlərinin abidəsinin ucadılması. Bunlar hamısı Ulu Öndərimiz Heydər Əliyevin adı ilə bağlıdır və daha sonra 2003-cü ildə möhtərəm cənab prezidentimiz tərəfindən bu sahə daha da genişləndirildi. Onlara xüsusi təqaüdlərin verilməsi, təsis olundu, onların adlarının əbədiləşdirilməsi, 20 Yanvar şəhidlərinin ailə üzvlərinin sosial müdafiəsinin gücləndirilməsi, 20 Yanvarda xəsarət almış əlillik dərəcəsinə yüksəlmiş şəxslərin sosial müdafiəsinin gücləndirilməsi. Əlbəttə, bütün bu amillər onu göstərdi ki, məhz həm Ulu Öndərimiz də və Ulu Öndərimizin siyasətini inkişaf elətdirən möhtərəm cənab prezidentimiz də məhz müstəqillik uğrunda və bu yolda öz canından keçən, fəda edən bizim hər bir vətəndaşımızın adını əbədiləşdirmək və onların Azərbaycanın tarixində qızıl hərflərlə həkk olunması istiqamətində çox vacib addımlar atmışdır. Bu, bir eyni zamanda vətənpərvərlik ruhunda gələcək nəsillərin böyüməsində mən düşünürəm ki, çox vacib bir rol oynuyordu. Və bu baxımdan da məhz elə 44 günlük vətən müharibəsində də biz gördük ki, Azərbaycan gəncliyi döyüş meydanında böyük şücaət və qəhrəmanlıq göstərdi ki, məhz bu elə cənab prezident də özü də qeyd etdiyi kimi məhz o gənclər elə o əraziləri işğal altında olan müddətdə görməyiblər. Onlar sonradan doğulub boya başa çatmış gənclərimizdir və onların vətənpərvərlik ruhunda yetişməsində məhz o atılan addımlar məncə başlıca amillər idi və zaman da göstərdi ki biz öz taleyimizi özümüz həll etməklə biz müstəqil olmaqla istənilən təhdidlərin qarşısını da almaq iqtidarındayıq və biz zaman keçdikcə görürük ki, Azərbaycan gəncliyi ümumiyyətcə vətənə bağlılığı, vətənə sədaqəti daha da yaxınlaşır. Əlbəttə, bunun kökündə bugünkü möhtərəm cənab prezidentimizin apardığı siyasət dayanır. Azərbaycanda xalq iqtidar möhkəm birliyi təməli dayanır və bu baxımdan da əlbəttə o bayaq qeyd etdiyim o məsələlər, hansı ki 20 yanvar faciəsi bizim eyni zamanda şərəf bir günümüzdür. Müstəqilliyimizə aparan yolun böyük bir təməlinin qoyulmasıdır ki, məhz o faciənin də hüquqi qiymət verilməsi, o faciədə canını itirmişlərin, yəni canından keçmiş özlərini xalqımızın milli ləyaqəti uğrunda qurban vermiş o şəxslərin adlarının əbədiləşdirilməsi, onlara şəhidlik statusu verilməsi, onların sosial müdafiəsinin gücləndirilməsi və onları çox belə deyək, o şəhidlik statusu verməklə ən ali məqama çatdırılması bizim ondan sonraki gələcək nəsillərdə vətənə bağlılığın, yəni vətənpərvərlik ruhunda yetişməsində mühüm faktorlardan biri kimi qiymətləndirmək olar. Aydın Cavid müəllim, çox sağ olun, təşəkkür edirəm. Belə hörmətli tamaşaçılar, biz bugün yaxın tariximizin ən böyük və qanlı faciəsini bir daha yad etdik. İki Sahil TV olaraq şəhidlərimizi dərin hörmət və ehtiramla yenidən yad edir, onlara Allahdan rəhmət diləyirik. Sağ olun, salamat qalın.